Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya ordusu öten gece Ukrayna'nın Kharkov vilayetinin Kupyansk şehrine İskender Zenit raket kompleksleriyle zərbə indirib. Oxu24.com RBK Ukrayna'ya istinadən xəbər verir ki, bunu Kharkov hərbi vilayet administrasiyasının rəhbəri Oleg Singobov bildirib. Hücum nəticəsində 3 nəfər mülki şəxs yaralanıb, 5 yaşayış binasına ziyan dəyib. Rusiya Silahlı Qüvvələri həmçinin Ukrayna'nın Sugeyski və İzyum rayonlarının kəndlərinə də zərbələr indirib. Xatırladaq ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə ötən il fevralın 24-də başlayıb.